hərbiçi yoldaşları onu döyüş filmlərinin qəhrəmanlarına bənzədərək Terminator Mehrab deyə çağırırdılar. Erməni dilini öyrənən Mehrab bəzən düşmənin arxa tərəfinə keçib, kəşfiyyat aparıb qaydanda özü ilə 50 qolu bağlı əsir də gətirməyə müvəffəq olub. Ən müqəddəs arzusu Şuşa uğrunda vuruşmaq imiş. Həmin döyüş vaxtı yaralı olduğu halda Əlbeyxa döyüşlərə daxılıb. Mehrab Niftəliyevin Şuşaya kimi gələn döyüş yolu isə elə də asan olmuyor. 2016-cı ilin aprel döyüşlərindən təcrübəli kəşfiyyatçı kimi tanınıb. Mehrab Vətən müharibəsinin ilk günündən xüsusi təyinatlı qüvvələrdə baş gizir kimi odlu döyüşlərə atılıb. Füzuli Cəbrail istiqamətlərində gedən döyüşlərdə düşmənin çoxlu sayda canlı qüvvəsini məhv edib. Söz verdiyi kimi Şuşaya da gedib çıxıb. Bayrağımızın Şuşada ucalma anını görəndən sonra isə bizi əbədi tərk edib.